Kanala abone olmayı ve bildirimler açmayı unutma. Allah, brat, bilirim çok sevsen ben ama ihtiyaç yoktu. Vallahi ihtiyaç yoktu. Var. Yorulursan he brat. Babaş, ya seni de kucağımda götürüyorum. Ya sen ne yiyeceksin? Hıyar. Yok, yok brat, yok, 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 gözü sen götürüm. Ha kan, ha çok sen kan var burada öyle. Kucağına al hemen. Brat. Kucağına al beni. Brat. Kucağına al beni. Kucağına al beni. Yapar mı? Ben sana yaparım aslında. Öldürdün sen beni. Bili. Aslan sen. Amok neyisin? Ne daha bilmedim yazığı vurdum. İndi kalkan mı? Brat, üçüncü ayağımdan saklamışam mağı. Çok saklayan bir. Kalkan mı? Valla kaldırmışam, pox yiyeceğim, sen rahat otur. Hadi 30'lu da gitti ona işi yazdırma ha. Ya kış davay. Mağ, düş bile ne? Sen salmalı, seni ben hıyar. Mağ dur, davay, maşına min gittik. Artık. Tez ol. Ben öldüm. Yaxşı. Min maşına. Ama bırak bak sonra deyirəm bak. İnvalid olsam sənə poxundur. Mag, biz babaş biz maga şey almalıyıq, prav almalıyıq hələ. Maş şey almalı sizə bura. Bunu da aldın, niye bala? Ala o bizdən gəlməmişdi axı, Nahidlə biz almışdıq pravanı. Ay ana. Harada da prava girer. Bir dakika burada pravanı alırlar da. Bili. Hardasan? Ala ben prava imtihanı veririm. Sen vermemiştin ki onu. Ala ben şey kamazı vermiştim, maşını vermemiştim. Desen öyle. Göz ekiden değil, bir maskeet bir maşın üstündeyim. Söz sürüş teştini de geçtim, yes. Bir tane motosiklet kaldı. Ay septim. Oo, gözde benzin doldurum. Biz sağ tarafa gedirik. Biz gedirik, sen paltanı değişip, sen de kamazdan götürüp işe gedirik. Head crab oxşuyur. Kopya özde head crab. Gözlü görürde deyirəm. Deməli canlı kəsilmişdi yox görməmsən. Burad mən o pulumu kim verəcəklər, mənim o 2000-imi qaytaracaqlar. Burad iş yerində siqaret çəksən problem deyil ki görəsən. Ya heç kim görmür onu. Sən siqaret... Burad nə olub Burad? Mən sənə dedim ki mən sən siqaret çəkin görsən Burad. Yaxşı, tulladım. İşte özde. Tulladım, yaxşı, tulladım. Kalonkan yanına geldin, yazı çıxdı. Yox. Nətər yox, nəziyi çıxart yoğunu sox. Şey, şlangı, nəziyi çıxart yoğunu sox. Şey, ala kalonkan... Polunu bak vurum, yoxsa yarısı bəst. Polundan biraz soxur. Polundan biraz. Polundan biraz çox var. Ya cimmi atın cimmi de tök. Atın biraz. Gözde yorum barda çok da şey Pepsi butulkası var onunla da doldur. Murat bu şehre köçünden çekmeye başlamışım. Bu şehirde her cür şey gördüm de ona göre yani. Bu şehirde. Bu şəhərdə brat gördüm ki maşınlar necə çitləşir, necə çoxalır. Niyə basırsan amıq? Söhbət edirik də brat. Bu şəhərdə nə bilim, nə görmüşəm başqa? Görmüşəm ki stolpalar çitləşir. Nə bilim, görmüşəm necə bir qadını necə bir arxası necə düşüb öldürürlər, onu görmüşəm. Demə brat, demə. Ha. Bir dənə kaçok gördüm, hansı ki yani xanımın arxası izə qaçırdı. Gözdə Nahid zəng gəlir. Var, rahat ya, panik xəstə var. Körpün stad yod yesən. Dələn körpün altındayıq, körpün altındayıq.
Dedim çörpün altındayız. Telefonla danıştım, mesaj attım. Şimdi o. Şimdi bu. Selamun aleyküm. Aleyküm. Aa, kimdi bu? Nahit, Nahit. Aa, selamun aleyküm. Necesin Nahit bey, ne var ne yok? Yansa var, necesin? Sağ ol. Biz de bu şehirde gördüğümüz dehşetleri danışırıq. Nəm sigaret çəkirdik sənin gözlüyünə qədər. Hə, gəldim mən. Yaxşı elədim. Necə olacaq indi? Nə qaracaq biz bundan? Heç nə, sənin qucağını alacaq. Mən də arxada oturacağam, getdik. Ay Allah ki, getdik. Niyə bir şey böyle bu saxta? Sigaret qulla getdik. Brat, çünki bugün sav... Oy bilə. En çok danışma. Aa, ben Mimir ha, Mimir. Ayda. Sür geçti. Sen var mı sürdet pravam? Yok, sakit dur. Var mı sürdet sürmesin pravam? Polis. Palit eləmə, bu oyunda həkimdən çox polis var, tak işte palit eləmə. Sürmə, Cəmali sürüm. Ben sana sürməyə inanmıram, kala, canım da var. Radyonu kim açtı, bağlasın. Burad, narahat olma. Ya, o birisi şəhərdə yəqin ki görmüsünüz necə motosiklet sürürəm. Tak işte keyf edeyim. Mən görməmişsiniz indizi, amma nə bilim. Görməmsən? Görməm. Yuuu. Baxmamsan? Bana görə qorxuram da. Mən görmüşəm deyə qorxuram. Mən maşın sürməyə görmüşəm. O 06 ilə sürdüyüm başqa şeydi. O saymıya. O. Bədbaxt bir şeydir. Tak, mən mağazinə bir dənə pul depozit edeyim. Deməli, gözlə bir dənə tema var, danışacağım sana, ait. Hə, yaxşı. Nə qədər pulunuz var bankda? Mənim 4000-dir. İndi otursam 30000 olacaq məndə. Hə, yaxşıdır. Gəz, əndi biraz gəz. Gəz, hər yerin açılsın, brad. Bir daha maşın aldım, 4.50. Gelseydiler, satsaydılar alardım. Bir şey diyeyim, 30 bin dakika şey maşın alma olur, 4 nəfərlik. Siz gireyim bakaq da, gireyim bakaq maşın. Burad, gedeyim 30 binim var, istiyerdim alam. Götürdün alsın. Gede göreyim var, 4 nəfərlik. Öğrenmişim, o uğraştı. Ova, qəşəy. Babaş altını batırdı, ehtiyatlı ol, təkər sürüşər. Qız olsaydı da olardı. Davay babaş, min qucağa. Mən minmirəm de. Ay belə. Necə hissdi? Bu nədir? Qatlar deyirlər buna. Sürüysən, brad. Ya sen niye? Ay böyle dönüp dolaşıp mel girdi yine. Özge atına bilen tez düşer. Birinci sen benim. Ay böyle. Brad papağın anı. Ne papağı? Ha, motosiklet ne çiğdi bas Brad? Ay, mənimki 44 mindi, prosto mən. İndi başa düşdük de sen pulu hardan alsan bu apşe, bir tane 10 maden. Ha, sen danışmışsan kesinlikle ben Brad, pardon. Sizi söyleyin. Qadından yaşını, kişiden maaşını soruşmalı. Yaxşı. Qoy mən sürüm. Qoy mən sürüm. Yox, yox, yox. Yaxşı, oturun sürüm. Gözlə bir dənə. Babaş, qucağıma götür məni. Narahat olma, problem var. Gözlə, hayır. Brat, pul qazanmağa getməliyim. Mənə təcili şəkilli 24 min pul lazımdır. Gedə işləyək, Burad, sənsən bizim burada, nə deyirlər ona? Türlər demiş, abi. Abi, apar bizi işləməyə. Yan. Kapat, bagaja girə bilirsən, gir də sən canım. Hə, gözə baxım. Hara gedirik, millət, benzin də az, daha benzin vurmalıyam, hara gedirik. Düş getdi benzinçi işinə. Benzinçi işinə zor heç nə. Bax
Babatım. Ayda yok ya. Benimizde de pul yok şimdi. Burad nəsə it olsun, pişik olsun, bir də qazanmağa pul olsun. Çək edək olmasın şey, qəssab. Burad, qəssab deyirəm, vaxt çox aparır. 7000 getdiməzdə bu dəfə 6000 yarım verdi. Benzinçi də ki, benzinçi işləmək olur. Prosto bu dəqiqə bagaj atsa bilmirəm də. Benzinçiyə bagaj lazımdır. Bagaj lazımdır. Onsuz da şeydə bagaj atsın, atmırıq ki. Burad, zibilçidə pul var. Bir dənə elə bir zibil təmizləsən 500. Bir dənə zibil təmizləməyə nə qədər vaxt aparır? Aparır. İndi baxır zibilə də 10 dənə zibil olsa. Amma yəni 10 dənə təmizləyirsən, yəni 10 dəfə gedirsən də. Onu 500 avrandan neçə eləyir? 5000. Hə, demək onda bir dənə nəyi var olsan şəhərdə 5000 qazanırsan. Amma sərfəli deyiliyor çünki çox uzaq-uzaq yerlərə verir. Hə. Aa, onda problem. Deyəm, bu şəhərdə başqa bir iş yoxdur məşğul olmağa? Nə, yox, yox. Burad, şəhərdə kasıbçılıqdır ki, onda deyəm. Hayır. Şəhərin adı var ümumiyyətlə bu şəhərin, gələn bu şəhərin. Bu şəhərin adı... Deməyəm, ismən. Nə, nə onda, nə iş deyək? Burad, pul. Pul olan yer, 24000 təcili qazanmaq lazımdır. Bəyək qarpız dedin, ne? Qarpız mənim bagajım açılmıyor gözdə. Get gör, bəlkə mən mimişəm, ona görə elə olub. Əbə zibil daşlanış deyirdi, nə olur? Ala deyir, zibillər aralı-aralı verir bir-birindən. Vaxt çox tələb eləyir. Bəs pulu? Ala deyəsən maşınımızı aparacaqlar bu dəqiqə. Mahnı qoyun. Əş gedirik də sakitcə. Bu maşın xoşuma gəldi bura. Burad, yaxşısan Burad. Tezdir, belə şeydən sonra demirlər yaxşısan ya, yox. Burad. Nədi qıcaq, vallaha apar qəstəxana ya. Yenə götür, yenə götür. Ha, indi getməyəm. Burad, ala bu nə duruşdur, hə? Bu nə stoykadır, da, gözdən ağaraq. Ay, bilə, şəhərin o bir başı, yaxşı. Tak, xəstəxana, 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 xəstəxana. Burad, ölürsən, ölür, hə. Sürə bir sən, hə, sür. Kəmərləri bağlayaq. Ala, sənin üstündəki əşyalara baxdım mən. Burad, sən əşyalarına mən nətər baxdım? Üstümü aradın, bir dəki arxada həkim getirdi. Xəstəxanalıq adamım var, özürlü sayın, tələsirəm. Polis idi. Ala, nə bilim, o bilə. Ala, nə bilim. Miqalqası var idi. Daimi qalqası vardı, bilmirəm, nə tər saxladısa, sən öl. Amma real həyatda da polisə elə bir şey eləsəm, yəni, arxaya-arxaya vuraram, deyərəm, belə gözdə də, yəni, bağışlayın, üzrü sayın, belə, force major situasiyadır. Septim! Deyə, mənim qardaşım gəldi. Septim, üstündə, şey, 300 dollarım var. Üstümdə 700 dollarım var, hə, ağzımdan da ölürəm. Ağzımdan da ölürəm. Mənə bir dənə 300 dollar ver, sən yeməyə cad verəcəm. Yaxşı, mən say 300 dolarım. Sağın qardaş, istəyirsən siz burada sağın, mənə dostumu götürər mi? Hə, İslam. Hə? Bəli, nə, mənə nətər yerə sağ ol. Mənim cibimə 300 dolar qoy, cibimə 300 dolar qoy, cibimə 300 dolar qoy, İslam. Özürü say, bura bir səlqəsiz saldım yerə sən. Hə, 300 dolar verin mənə. Hə, sən necə verim 300 dolar?
Ha, şu anda aparma o şeye, kaçmayın yanına. Ya bir tane şey zahmet olmasa sağa girdim, ben bunu götürüyorum girdim. Aha, elbette böyle bu. Aparma ne? Bu kadar alsan da burada adamlar onsa derleşir. Yaxşıdır mı her şey? Yaxşıdır mı? Ha, biraz yaxşılaştım indi. Allah Tamam. Allah. Öyle Tanrı bir şey şafanı Tanrı versin. şafanı olsun. Gel sen yemeği Sağ vereyim. ol. Yok, yemeğim Aa, yok var, yemek yiyirəm. var. Ha, yaxşı ye. Yaxşı ki Yaxşı. sağaldım Murat. Ha, ya. Biraz nasoslanmıştım. Babaşı yarım çıx yolda attıq. Çekettin. İslam. Ay İslam. Ha. Baktın kalp Ha, gözü diyeceğim bize. Yaz da WhatsApp'ın da var ciddi. Şeydi. Septem ciddi şeye kalp bize. ben. Gittik Burak, gittik. Ayrı ayrı maaşın ardı, ben özüm için geri. Ha, bu da gördüğüm benim kardeşimdir bu. Şad oldum, şad oldum. Salam. Herkim ne desen herkim. İndi Ama bir dakika, sen iki direkt dakika tanrı İslam, bir dakika, bir sorgulamadın. dakika bak. İndi senin parkında 250 tane hazır karpuz var, düzdü. Daha yüzden kaldırıyor şimdi. Aldım, Ha, indi aldım, sen aldım. şeyle, Mesut'un götü 50 densin diye. Bagajda 50 den kalsın. İndi 50 denden sonra Ne yakin söyledim? ki Ne söyledim? koymak olur da. Mesut'un indi 500 den koymak olacak. Oğlum. Ha, yani 50 den tabi koymak olmur da. Prosit görsen ki var. Aha. Ha, başka şey yok. Görsem Ben bile değil hafızdayım. Ha. mi? Aha. Ama ben üçe diye ben de üçe Hadi insan 15'te doldurabilir sen de ha. Nefes aldı. Davay da davay davay. Ha, burada işlemek lazım biraz karpuz. Sen burada işlem maşını getirin. oldu. Murat, sen bu işin mahiyetini bir tane izah ile görüm, ne baş veriyor burada. Demek gidip gelip bir daha gidip geleceği ne var yani ikimizde de 5 mi? Aha. Yani Aha. bir nefere 5 mi? Aha. 5 geliş Tamam geçer. değişecek ama ben de gideyim soyulu iş diye çünkü orada biraz sert belki. Baxaq da görək. Məndə Xeyr keçən adam dəfə geldi, yəqin maşından şey ki olmuşdu. dəyərlidir. Prob mə aha. Deyirəm xeyir o adam geldi getdi siz gələnə kimi. Burad, deməli Demek. qarpız. Deməli qarpız toplama yəqin yaxşı bir şeymiş. Acmışdım bir ara istedim yarısını kesim yiyeyim. Vermedi. Götürmedi. Beyler, ay tərpənir. Oh my God, bro. Şu, məndə 50 dənəsi yığıldı, cibimdə yer yoxdur. Durumda yer yoktu. Bakım indiriyorum Doldu, ben. əl Doldu çəkir. el çekiyor. Ben dedim yığılmıyor. Hayda. Mən ki kəsə düşmək master idim. Əslində oradan sürətlə getməli idin, şeyi keçmək üçün. Baburanı keçmək üçün, ama oradan tullana bilərdin dağdan. İkinci karpuz şaşlı olan yerde ye. Ha, Nece kardeş? Akşamınız hayır. Her vakit. Salam salam, akşam sayılır. Şu an birinci saniye kardeşim. Ben de indi 4 tane kalıp. O heç, o kalır, onun nesi problem var, o kalır. Mən prostu yerde 11 tane kesilmiş karpuzum kalıp. 23 tane de bende o şu kesilmiş karpuz.
Bir üstdəki üstümdə də qalıb. Bagajı çox balacalaşdırıblar. Bagajı 10 dənədən artıq getmir. Ona görə onu necə eləyəcəyi bilmirəm. Gördün ha, yedə. Bax, kəsilmiş qarpız nə yeri bilmirsiniz? Satmağa apar, satmağa. Ən gözəl. Aaa, təşəkkürlər, təşəkkürlər. Gecikirsən, Nahid, gecikirsən. Mən sizi axtardım, Salam, nəleyküm, axşamınız xeyir. Axşamınız xeyir. Siz necədir vəziyyət? Şikayətçisiniz sizdə? Dörd dənə qarpız qalıb çürük. Siz deyəsən, vegan qəssabsız. Necə? Vegan qəssabsız deyəsən. Yox, valla, biz qarpız satırıq. Heyvanlara verməyə aparsınız yələ. Yox, yox. Abardı, salam, aleyküm. Aleyküm, salam. Röşen, ne niye kardeş? Gedək də yavaş yavaş, gedək satar görək ne inirik. Para gelməliyik? Haa, Röşen, bəyək. Qarpı satma. Haa, maşınlara oturun ki gəlin. Şey, maşınlara oturun ki gəlin. Yaxşı. Gecəniz xeyrə qarşı, bəylər. Yorulmayasın. Anış. Sürəm oğlu, sür. Sürəm oğlu, sür. Yol benim kardeşim. Abi sürün lan. Baba sür. İcazə verirəm baba şəhər. Ay qaqa, ay qaqa, ay qaqa. Çamadın maşını. Yaptım, təzə radio taxdım. Qaçan mahnılar var. Qoş gəlsin. Qoş gəlsin. Deyəsən maşınlarınız bir-birini sevir. Bu arada biz hem güneş şuasından da her şeye birbirine yapışır maşınlar. Sizlik değil. Biliyorum, biliyorum. Babaş hadi, babaş! Allah! Babaş! Hay babaş. Sür içer, sür içer. Abi izini kurtarır, sür içer. Ara. Vaa, bunlar da ağır la. Abi ne karma karşı oldu. Dinen karpuz satmağa geçsin. Dinen peki sen de maşını çıkar, sen de sür. Ne tarı ne tarı? Dinen peki sen de maşını çıkın, sen de özün için sür. Benim için maşını çıkarsan yok, burada ihtiyac yoktu. Öz, ilk öz maşınımla sifteleyeceğim ben. Dostlar, hə, də onu çıx, də onu görməm sən güya. Murat, mən satdım, 5 dənə qarpızım qaldı prosto. Sat, onları sat. Onları necə satın? Mən necə satın? Mən sata bilmirəm. Gəl verim sənə, sən sat, sən pulun olsun, gəl. Murat, burada yerdə qarpız var. Burada yerdə qarpız var. Ay, götürəm bunu. Aa, bəylər, burada kiminsə 41 dənə qarpızı var idi. Onu götürə bildim, kimin də o qaytarım. Mənim də. Məndir. Bizim deyil, o başqa qardaşın etdirsən. Götürüb sən halal xoşun, gedib xəcləyərsən. Yaxşı, getdim o da mən mexanikə. Təşəkkürlər hər halda, amma yenə də istəyərdim qaytaram kimincə. Əziyyət çəkib gəlib. Nəyi? 41 dənə qarpızı götürdüm burada yerdən. Saxla özündə. Murat, belə bir çıxmasın, mən sən saxlayırsan. Şey, qonağımız olur. Qabağda böyüyəndə onların haqqa səvəliyərik də.
O heç də təbii də brat, təbii ki. Mən heç kimə borclu qalmıram brat. Burada meydin üstünde ne ter var ah getti. Allah ona diye İsa kimi durmuşsan. Allah Titanic'in sahnesi. Cüya bas kocasını ben geçeyim. Hamınızı mahkemeye vereceğim. Sürüm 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 diyeceğim. Allah gözde bilet koy meydin eşim. Sürüm sürüm sizleri süründüreceğim. Aaa pul bandaj. Babaşın sigaretini okurayım atıştırım. Sürüm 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 mahkemeye vereceğim. Aa sigaret çıkır buradan. Gördüm. Yo brad. Polise vereceğim o sigaretten hamısını bir bir. Sigarete verersen polise yoksa ne? Ooo. Ağla. Hayır o neydi? Gel de et gel. Sahnemezdi. Alır ağam. Mən də vasitəçi. Mən də vasitəçi olan kömək edirəm. Brat masaj edirəm də ürəyini masaj edirəm. 20 saniyə qaldı doğulmağa, yenidən doğulmağa. Sevin brat yenidən gəlsən dünyaya. Babaş, niyə ölürsən əclav? Allah dalbayob. Kim gəldi? Dalbayob. Niyə ölürsən? Hər kim gəldi? Niyə ölürsən? Niyə məni tək buraxırsan bu dünyada? Abi bilmirəm, ışıq görürəm. Işığın sonunda biri mənə gəl, gəl. Həkim bəy, yaxşı ki çatdınız. Ürək masajı eləyirdim, alınmadı. Hə, bir dənə onu orada dolu bir də qoy yerə. Biri Titanic mahnısı qoysun. Nə olub? Masket sürəndə huşunu itirib damcı yıxıldı yerə, huşunu itirib dindir. Bir damcı yıxıldı, bir kilometr ağzı üstə sürüşdü. Ay abi, 1 kilometr gelmiyor. Bir damcı da burada biraz olabilsin. Nasıl oldu? Allah razı olsun. Çok sağ ol. Garaja verirsen, sürəm oğlu, sür. Aa, baba, başka kucağımda otur bir yerde. Görsen motosiklet sənlik deyil. Allah motosiklet sənlik deyil, gəl. Sürürsən? Yox, gəl sür özün. Axatım. Yox, istəyirsən sür. Brat, sür, sür, sür. Sən yaxşı sürürsən maşını, əyləncəli sürürsən. Mənə şimdi sürürsən Allah. Ay Allah, öldüm, indi mən öldürəsən sən maşın. Ay, kapotun düşdü. Brat, kapotunu saxladım, qaçmasın. Kəməri bağlı, dəməri bağlı. Brat, sən sən maşınlarında oturmaq həyat üçün təhlükəlidir. Brat, sən məmzanı sana kim prava verir? Almışam, bununla. Deyirəm də, brat, deyirəm. Azərbaycan serveridirsə, yəni təbii ki, təəccüblü deyil. Paltar dəyişmir, ha? Valla mənə dəyişmədi. Mənə dəyişmədi. Ha, elə olur, elə olur. İndi burada sarı şərət görsənir. Hə. Lan, bir bin. Hahahaha.
Ala ölümden kaçtım. Ben niye gülürüm? Allah presim ağrıdı. Dedim hep bir bir dedi. Dedim bir bir. Dıştan başında. Nasıl sen? Kime seçin olmuyor? Şükür Allah'a yaxşı qutardıq. Ölümdən qayıdıb, ölümdən. Ölümdən qayıtmışam, ona görə gülmək tutub, prist tutub. Ay da o nədir? Dedim hep birimi. Mənim kiminmi kim qaytaracaq? Heç kim. Başqa xəta, xəta bal olmaz. Yəni baxmaq istəyirəm yenə partiyada. Yox. Ha. Verdi, mənə də 4000 verdi. Mənə də verdi. Bırak biz gəlmiş isə bağları axtarmağa gəlmiş. Baş baş. İndi gələ işləyək oyunu. Biz mafiyadır baş baş. What the fuck? Niyə? Öldük də sözdür mə brat. Yox. Ala, ala gülmə dalbay. Ay Allah. Babaş gülmə. Sənin zıbatından oldu. Ala mən də ağırdım saat. Dalbay elə biləm sənsən güləni, onu istəyirəm dalbay. Abla, siqaretimi kim ağırıyor? Görən kim ağırıyor? Ha ha. Aa, mən də sənin cibinə girə bilirəm. Aa! Aa! Başa düşdüm. Qarpızları doğru. Allah mən də sənin cibin. Mən də sənin cibindəyim, brat. Kömək lazımdır. Çox əla olar kömək. Uzanmaq perspektivi elə də qənaət bəxş deyil. Çox bir dənə qucağıma götürüm sən. Babaş yaxşısan. Baba. Ha, buna da əvəz yatır düşdük. Aparım sən xəstəxanaya. Bobs, Bobsi qardaşın kim kömək eləyəcək? O birisi qardaşı elə bizi öldürən qaqaş kömək eləyəcək yəqin ki. Nahid, məsuliyyəti götür Nahid. Çox sağ ol qardaş bir daha. Valla elə ortada da qalacaq. Dəyməz gə. Çox sağ olun həkim bəy, elə bil dünyaya yeni gəldim. Yox qardaş, sağ olun. Sağ ol, sağ ol. Mənə gelmişim, məşğul. Qardaş, çox sağ olun, kömək elədiniz, xilas elədiniz. Necəsə köməyim dəyə bilərsə sizə, hər zaman hazıram. Dəyməz qardaş. Sağ ol.